Sosial şəbəkələrdə kədərli paylaşım yer alıb. Big Az son xəbər Az'a istinadən xəbər verir ki, 4 əsgər dostların yer aldığı sözü gedən video hər kəsi qəhərə boğub. Buna ən böyük səbəbi isə həmin dostların eyni gündə şəhidlik zirvəsinə ucalması xəbəri olub. Paylaşım qısa müddətdə çox sayılı baxış yığıb. Allah şəhidlərimizə rəhmət eləsin.